Rusiya ödənişini elədiyimiz silahları Ermənistana göndərməyib. RTV Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bu sözləri Ermənistanın baş naziri Nikol Paşinyan deyib. O bu barədə mətbuat konfransındakı çıxışında bildirib. Ödəniş müqabilində silah və texnikanın ölkəyə göndərilməməsi məsələsinə gəldikdə isə, əlbəttə, belə problemlər mövcuddur deyə Paşinyan qeyd edib. O bildirib ki, hazırda problemin həll edilməsi üçün Rusiya ilə danışıqlar aparılır. Variantlar çoxdur, məsələn, ödənilən məbləğ qarşılığında Ermənistanın Rusiyaya olan borcunun azaldılması. Statın sonu. O əlavə edib ki, Rusiyanın hazırda özünün silaha ehtiyacı var və buna görə də İrəvan müzakirələrin konkret nəticələr gətirəcəyinə ümid edilir.